Müğənnimiz Abbas Bağırov ikinci dəfə ailə həyatı qurur. Bəli, bəli, düz eşitdiniz. İkinci dəfə. Odur ki, Abbasın fanatları, ən əsaslı qız fanatları. Ekran başına yaxın əyləşin. Abbası idman zalında görüntülədi. Məşhur canına cəfa basıb, qaçırdı. Baxın və şahid olun. Abbas bir ildir ki, idman zallarında tər tökür. Elə müsahibəni də qaçaraq verdi. İstəfə olaraq. Qaça qaça mən intervyu verəcəm sizə. Hara qaçırsınız? Deməli, uğurlara yeni-yeni fərqlər. Amma mən hər günüm belə keçir. Dayanmadan düz yarım saat qaçdı. Bu qaçışa son verib, əynini dəyişir. Əla, əslində dayanmayacaqdım. Görürsünüz, nəfəsdə, hər şey yerində. Tərsu basır. Tərsu basır, 30 dəqiqə. 9 km saatda 304 kaloriya, bu 30 dəqiqə çox əla nəticədir və 4,5 km. Daha sonra idmana yenidən davam edir. Normal çəkim 82 kg-dır. Amma mən indi hal-hazırda 88-əm. Deməli, nə qədər qalıb, hələ mən 6 kilom qalıb. Mən düz 2 ilə. Mən istədiyim, hətta müəllimimdən də yaxşı bədən formasını düzəldə bilərik. İdman çox yaxşı keçdi. Gördünüz ki, idmandan sonra necə gümrah. Amma sən demə, Abbasın canına cəfa basıb, arıqlama səbəbi var imiş. Məşhur ikinci dəfə evlənməyə hazırlaşır. Mən sizə deyirəm, əgər demişəmsə, deməli nəsə olacaq. Gelirlər ki, toy olacaq, nəsib ab qız alacaq. Abbasın toyu xəbərini də elə ilk biz sizə çatdıracağıq. Məşhur ATV Magazinə söz verdi. İnşallah, olan ki, mən söz verirəm ki, birinci siz biləcəksiniz. Elə görün, toy atanır, doğrudurmu toy olacaq. Mən nəsə demişəmsə, deməli olacaq. Hətta toya gələcək qonaqlarını da artıq yerbəyer edib. Zamiq də qəşəni toy aparır, sonra Emil Bədalovun da özü gözəl toy aparır. Xəyyam da, Sevda xanım özü də. Sonra Ayaz'da, sonra Elton'du. Yani çok həmkar yoldaşlarım var ki, oradan da çok güzel toy idare ediyor. Hatta qonaqlar arasında yenice qalmaqal yaşadığı Brilliant Dadaşova'da olacak. Brilliant xanım niye gelmiyor ki? Okuyacak yoksa qonaq kimi? İstiyor, okuyar, istiyor. Qonaq kimi eləşir. Biz görmüşük Brilliant xanım da toy idare eləməyini. Yok, Brilliant xanım yani o... Bu şirli qadın, yəni o, necə deyim, artıq sözünü demiş sənətkardır. Amma bu hazırlıq hələ ki Abbasın fikrindədir, Fələyin fikrini isə yaxın vaxtlar göstərəcək. Lalə Məmmədova Rəşid Beybutov adına mahnı teatrında konsert verdi. Öz hesabat konsertini verən Lalə Məmmədovanın konsertindən maraqlı görüntülər növbəti sujetimizdə. Lalə Məmmədovadan konsert verən həmkarlarına atmaca. Əzizlərim, solo konsert bazarda, dükanda gedib hansısa bir mal almaq deyil. Solo konsertə köklənmək lazım. Mənim axı muğam solo oxuma, muğam şöbəsini bitirdiyim diplomum var. Bu iddialı açıqlamaları Lalə Məmmədova, Rəşid Behbudov adına Dövlət Mahnı Teatrında 3 gün sərasər verdiyi solo konserti zaman verdi. Əziz ATV Magazin tamaşaçıları və izləyicilərim, bugünləri mən Lalə Məmmədova öz solo konsertimi artıq bitirdim və konsertdən özəl görüntülər ATV Magazində. Hələ deyir ki, konsert təklifi solisti olduğu Rəşid Behbudov adına teatrdan gəlib. Düşündüm ki, niyə də olmasın. Burada peşəkar ordu ilə mən çalışdım. Burada çox gözəl musiqiçiləridir, profesional hamısı peşəkar musiqiçiləridir. Əməkdar artist bu konsertdə yalnız oxudu.